Nümayişi Azersel təqdim edir. Avro 2012'nin seçmə mərhələsi çərçivəsində Brüssel şəhərindəki Ruha Bodoen stadionunda Belçika və Azərbaycan milli komandaları qarşılaşıb. Oyun 4-1 hesabı ilə meydan sahibi komandanın xeyrinə başa çatıb. Bakı vaxtı ilə 23:45 və Hakim oyuna start verir. Belçikalıların hücumu Mahir Şükürov. Və indi qapıya doğru zərbə 7 nömrəli futbolçu tərəfindən qapı tiri komandamızı xilas etdi. Vertonghen. Vertonghen ötürməsi cərimə mərkəzinə doğru. Ruslan Abuşov. Və bu dəfə qayda pozuntusu var. Belçikalıların yaratdığı hücumu görürük. Qapıya doğru zərbə və top qapıdan keçir. Mahir Şükürov. Onun zərbəsi dəyikdi. Top qapı xəttini tərk etdi. Sağ cinatdan. Zərbəsi yerinə yetirilir, lakin indirəsi yox və hesab bərabərləşir. Ruslan Abuşov yenə də kün zərbəsindən sonra komandamız fərqlənir. Ucaboy Belçikalı müdafiəçilərlə mübarizədə qalib ayrılır Ruslan Abuşov və topu qapıya göndərdi. Niklas Lomberts ilə mübarizədən sonra. Bütün diqqət Ucaboy Van Bultenədir. Qapı qarşısına ötürmək Lombertsi qabaqlayırlar. Nasır Şadlı'nın zərbəsi və top qapının yanından keçir. Penalti. Timi Simons yerini yetirir. Timi Simons'ın zərbəsi və Kamran Ağayev az qala topu geri qaytaracaqdır. Ruslan Abuşov iki futbolçunun arasından çox yaxşı çıxır. Bir qədər sağa doğru ötürmək. Əlbəttə ki, meydan mərkəzində yarım müdafiəçilərimiz əsas özlərini itirməməlidir. Əgər bu olarsa, onda bərabər oynamaq olar. Vaqif Cavada onu ötürməsi Lomberts. Dəmbələ. Vossen, Vertonghen, Witzel. Radəmir Quliyev var qarşısında Witzel'ın. Witzel, Maşkirov var daha sonra Witzel'in ötürməsi və üçüncü gol Nasır Şadlı tərəfindən. Dərhal Vaqif Cavadovun önünə atmaq lazım idi topu. Belə də fikirləşmişdi Elvin Məhmədovun təhlükəli hücum ola bilər. Çertəqanov sağ cinahlı oynayır. Radəmir Quliyev özü zərbə indirə bilərdi. Radəmir Quliyev geriyə doğru ötürmə. Mahir Şükürov qapı qarşısında ötürməyədir və qapıçı topu tutdu. Hazar. Daha bir ötürmə bu dəfə yerlə. Və Watson nəhayət gözləyinə çatdı bu görüşdə. Ruslan Abuşovun zərbəsi top qapının üstündən keçir. Sədd yaradıblar orada. Oyuncuların keçə bilməməsi üçün Vüqar Nadirovun ötürməsi və qapıçı. 90-cı dəqiqə, əlavə edilmiş 3 dəqiqə də geridə qalır. Rəqibi qələbə münasibəti ilə təbrik edirəm. Onlar bizdən üstün idi. Sürətli oynadılar. Avstriya yığmasına qalib gələndən sonra meydana arxayın çıxmaları hiss olunurdu. İlk qolu buraxdıqdan sonra öz oyunumuzu tapa bildik, hesabı bərabərləşdirdik, yaxşı oynadıq. Ancaq lazımsız penalti oyunun axarını dəyişdirdi. İkinci hissədə kombinasiyalı oynadıq. Son ötürmə alınmırdı. Öz səhvlərimizdən qol buraxdıq. Belçika yığmasının qrupumuzda ikinci ən güclü komanda olduğunu düşünürəm. Əla futbol mentalitetinə malik fantastik komandam var. Düzdür, onlar heç də həmişə məni sevindirmir. Lakin mən bu komanda ilə fəxr edirəm. Hamı bu komandanın qələbələrə ac olduğunu deyir. 35 min azarkeşin bizi dəstəkləməsi də fantastik idi. Mənə onların dəstəyi lazımdır. Lakin Azərbaycan yığması ilə oyunda hesab 3-1 olandan sonra futbolçularım daha çox publika oynadılar. Daha çox ötürmələrə üstünlük verdilər. Ümumilikdə isə Avstriya və Azərbaycan yığmaları üzərində qazanılan qələbələrdən razıyım.